Bugündən başlayaraq 4 həftə ərzində ali və orta ixtisas təhsil müəssisələrində imtahan sessiyası keçiriləcək. Koronavirus pandemiyası ilə əlaqədar imtahan sessiyası distant şəkildə aparılacaq. Təhsil Nazirliyinin mətbuat xidmətinin rəhbəri Cəsarət Valihov bildirdi ki, bu proses Təhsil Nazirliyinin birbaşa diqqətində saxlanılacaq, həmçinin imtahanlar bitdikdən sonra ictimaiyyətə hesabat xarakterli məlumatlar veriləcək. Bu sessiyanın keçirilməsində bir sıra tələblər qoyulubdur və bu tələblər biri ondan ibarətdir ki, imtahan sessiyası distant formada keçiriləcəkdir, yəni ənənəvi qaydada keçirilməyəcəkdir. Bəzi fənlər, hansı ki onların distant formada keçirilməsi mümkün deyil, bu COVID-19 pandemiyasına bağlı olan müvafiq profilaktik şərait nəzərə alınmaqla ali və orta ixtisas təhsil müəssisələrində keçirilə bilər. Və eyni zamanda bu imtahan sessiyasının təşkilinə bağlı ali və orta ixtisas təhsil müəssisələrində müvafiq qərargahlar yaradılması təsbit olunubdur və bu prosesdə bu və ya digər qaydada yəni nöqsanları olan şəxslərlə bağlı da müvafiq qanunvericiliyin tələblərinə uyğun olaraq tədbirlər görülməsi təsbit olunubdur. Qeyd edək ki, tələbələr imtahanlarla əlaqədar qaranlıq qalan məqamlarla bağlı Təhsil Nazirliyinin qaynar xəttinə, həmçinin ali və orta ixtisas müəssisələrində yaradılan imtahan qərargahlarına müraciət edə bilərlər.